qədər, çək yer qədər alır, çək. Ay, ay, nə yerdə çəkdik, bax. Vay, vay, dilə, bu köylədir. Əməli başlı maşına qoşulub aparılas bir şeydi. Yəni bunu əyinlərinə bax formalar da yoxdur. Soruşdum da ki, haran işçilərsiz? Dedi, Mingəçevir şəhər icra hakimiyyətinin işçiləriyik. Yəni bizə forma, sonra bax baxın, şeyin üstündə işləyirlər. Bu belə deyək də kazol deyirik də bu. Nə deyirlər, Azərbaycanca bilmədim onu. Onu hündürlükdə işləyirlər. Hündürlükdə işləyən işçilər, yəni kəmər zatı işbirlərdə o vurmurlar. Amma əslində, 1 metr yarımdan sonra kəmər məcbur idi vurmurlar. Orada yıxılsa, qol qılsa, sınsa, heç kim ona işləyən məsuliyyət daşımır. Belə bir şeydir. Bax, bu da əyinlərində ki, paltardır, ki, yoxdur. Baxın, belə bir şey. Nəzərinizə çatdırım ki, bu yolu keçirdikləri, teleskanı keçirdikləri yol Mingəçevir şəhərini iki hissəyə bölən, hansı ki, Heydər Əliyev prospektidir. Mərkəzi küçədən, 20 yanvar küçəsinin kəsişməsindən. Hansı Heydər Əliyev küçəsindən keçib 20 yanvar küçəsindən üstdən aşağı hərəkət edir. Onu da aparırlar təxmin dram teatr, Mingəçevir şəhər dövlət dram teatrı tərəfdə aparırlar.